Hamısı. Salam. Здравствуйте. Deməli, belə bir şokolad almışam. Toyuq budu şəklindədir. Baxaq, yoxlayaq görək necədir. Imagine. Thank you. Please give me. Zолотой romantik. Bura baxın və bura baxın. Hansı da oxşayır nəsə burada. Öyle deyir, nəsə oxşayır da. Deməli, görüntüsü belədir. Bu şəkildə toyuq eləmək istəyiblər. Üstü də ki piçenyalarlandır. İndi dadına baxaq görək necədir. Mən bəyəndim, dadlıdır. Görüntüsü, yəni şəkildəki ilə birəbir olmasa da, amma dadı çox qəşəngdir. 4 manat 50 qəpiyə almışam. Məncə bu qiymətə dəyər. Sən? Mən də bəyəndim, amma söz deyim, şəkil elə oxşamır ki, mənə başqa şey bu gəlir, bu gəlir. Gələn videolarda görüşmək ümidi ilə videomuzu bəyənib paylaşmağı unutmayın. Salam Hələlik. aleyküm.